üzük gəlib. Bu evlənmə təklifi mi acaba? Doğum günü hədiyələrimi açırıq. Başlayaq Dolce ilə. Əslində bir sir verir. Burada Bürkəliyə var, o yeni il hədiyəsidir, buna qatmışam. Səncə nə var burada? Ay Allah, nə gözəldir. Təşəkkür ederim. Kimin aldığını söyləyəməm. Bu mənim istədiyim bir şeydir. Bax, bu yeni il hədiyəmdir əslində. Bunun parçası kalıblar. Ya bu da tüfürdən gəlmiş. Tata! Bunu mənim çox yaxın rəfiqəm və kosmetoloqum Ülker xanım alır. Gün aldı, görsənsəz. Vay vay. Gözəl. Teşekkür ederim canım ablam. Məhsin hədiyəsidir. Məhsin mənim canım menajerim. Wow, sağ ol. Az saat ayrılıqdır, niyə aldın? Qiyməti üstündən qalma. 440 man. Evet, gələn dəfə mən 450 liraya saldım. Bu da Məhsin hədiyəsidir. Bu ay yaxşı faizlər qazanmışsan, ha? Paramı şeylər alırsan. Hoşuma gəl. Wow, güzel. Çok tarz. Kesene bereket canım. Teşekkür ederim. Kızıldı bu. Çünkü üstünde Jasper Jewelry yazılıb. Jasper bu. Mənim Sevgi ilə öz adımı hazırlatdığım set var idi. Bir də Şahməranım var idi mənim A hərfində. Hamı soruşurdu onu. Bunu oradan hazırlattırmışam. Ay, beni unutmamışlar. Benimle evlenir misin? Teklif ediyor. Ay, güzeldi. Sevginin baş hərfinə oxşur.